Benim cümlələrim, sən qeyrətinə qurban olum. İnşallah bütün dil açılmayanların dil açılsın. Vətən müharibəsi zamanı artilleriya atəşinin nəticəsində nitq qabiliyyətini itirən əskərimiz öz sağlığına qovuşduqdan sonra döyüş yoldaşı bu sevinci sosial şəbəkədə paylaşıb. Bu təsirli görüntüləri sizə təqdim edirik. Salam dostlar. Mən indi dostum dilli açıldı, indi ağlayır. Sevim cümlələrimi, sən qeyrətinə qurban olum. İnşallah bütün dil açılmayanların dil açılsın. Bax, danış da, salam dostlar deyilə. Salam dostlar. Gəl, xaş eləm. Nə tərsiz? Gəl, dil açıldı dostlar. Ağlama, yaxşı. Ağlama. Ağlama. Dil açılıb deyən dostlar, Allah'ın da olsun. Sevim ciyası başqa şeydir, Allah'ın da olsun. Bu boğulan dili boğulan açdı. Şükür Allah'a. Şükür Allah'a dil açıldı. Bəri baxayım, qoy cəmat baxsın sənə, dua eləsinlər. Dua eləsinlər. Deyelim dostlar, danış, danış, danış. Şükür Allah'a, dilim açıldı. Çox sevindim Allah'a. Şükür. Yəni qardaş, belə də dil açıldı da qutardı.